Martın 25-də Ermənistanın 4 ədəd Su-30 tipli qırıcı təyyarəsi xüsusi təlim keçmiş pilotları ilə birgə Rusiyaya göndərilib. Bu barədə Haber Global televiziya kanalı əldə etdiyi kəşfiyyat məlumatlarına əsasən xəbər yayıb. Məlumata görə, martın 25-də həmin qırıcılar Ukraynaya qarşı istifadə olunması üçün Rusiyaya yola düşüb. Hazırda bir sıra ölkələrin Rusiyaya qarşı sanksiyalar tətbiq etdiyi bir zamanda Rusiyaya hərbi dəstək verən Ermənistana qarşı da sanksiyaların tətbiq olunacağı və ya xəbərdarlıq ediləcəyi ehtimalı istisna edilmir. Telekanal hatırladıb ki, Rusiya Ukraynada itkilərə məruz qaldığına görə Azərbaycanın Qarabağ bölgəsinə müvəqqəti yerləşdirilmiş sülh məramlıları, habelə yanacaq doldurma vasitələri və Tiger zirehli texnikalarını Laçın dəhlizi üzərindən Ermənistana geri çəkib. Oradan isə hərbi yük təyyarəsi ilə Rusiyaya göndərib. Rus ordusuna ait yakıt araçları, kaplan tipi zırhlı araçlar və askeri personel Laçın koridoru üzərindən Ermənistana geri çəkildi. Oradan da askeri kargo uçaklarıyla Rusya'ya gitti. Eyni zamanda məlumatda qeyd olunub ki, Rusiya Suriyalı muzluları döyüşlərə cəlb etmək üçün Ermənistan ərazisindən baza kimi istifadə edir. Belə ki, Suriyalı muzlu əsgərlər Erabuni hava limanından Şimali Asetiyanın Mazdok şəhərinə yola düşərək oradan Ukraynaya göndəriliblər. 25 mart günü 2 adet İl-76 tipi askeri kargo uçağı daha Suriyədən havalanıb İran və Hazardakı tarafsız ərazi üzərindən Rusiyaya gitdi.